Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Oktay Əliyev avtomobil qəzasında həlak oldu. Tanınmış prodüser Oktay Əliyev yol qəzasında vəfat edib. Azxeber.com-un əldə etdiyi məlumata görə, bugün Saray qəsəbəsində dəhşətli qəza belə ki, onun idarə etdiyi Toyota Lexus markalı avtomobil yolun hərəkət hissəsindən çıxaraq aşıb. Hadisə nəticəsində avtomobildə olan xalq artisti Mehriban Zəki yaralanıb, əməkdar artist, tanınmış aktrisa Dilarə Əliyeva isə yüngül xəsarətlər alıb.